Yavuz Bey, üzr istəyirəm, bizim çok vacib bir zəngimiz var. Araslan Bey zəng eləyib. Alo. Salam Qurban Bey. Ay, salam aleyküm Araslan Bey, hoş gördük, bu nefirdəsiniz. Teşekkür ederim. Bütün izleyicilere salamlıyorum. Yunus Hoş Bey, Yavuz gördük. Bey salamlıyorum. Kurban Bey, cəmi iki qeydim var. Deməli, birinci qeydim onunla bağlıdır ki, xahiş edilen burada bir terminoloji aydınlık getirir. Siz deyirsiniz ki, Türkiyeli iş adamlarına Azərbaycanda problemler yaradırlar. Hayır, Türkiyeli yok. Türk əsilli iş adamlarına problem yaradırlar. Bunu qeyd eləmək lazımdır xüsusilə. Ancaq Türkiyədən gəlib Azərbaycanda. Bəli, ancaq Türk əsillilərə. PKK'ya bağlı şirkətlər Azərbaycanda özünü suda balıq kimi hiss edir. Mən sizin efirdən bu kəlməni səsləndirmişdim ki, hələ mən heç adamın soyadını, onun hara bağlılığını, demişdim hara bağlılığını, amma detallara varmamışdım. Köçürmə nə vaxt olub, ayın neçəsində olub, hansı bank vasitəsindən olub. Tövfik Bey adlı bir güya iş adamının, PKK'ya bağlı iş adamının Azersu'dan, Azersun yok, Azersu dövlət səhmdar şirkətindən 2 milyard manatı, o zaman 2,5 milyard dolar ediyordu bu. Bir dəfəyə onun şirkətinə pul götürülmüşdü. 2 milyard? Bunu sizin efirdən açıq. Bəli, 2 milyard yarım dolar bir dəfəyə. Mən bunu sizin efirdən açıqlayandan bir neçə gün sonra o gedən atdılar bayrağı, adı yadımdan çıxıb, o Qorxmaz Hüseynov idi, səhv edilmirəm, Azərbaycanın rəhbəri. Amma heç kim ona da hiç dolaşmıyor, o oturub, yenə həmin qaydaların hər şey idarə olunur. PKK kökənli iş adamlarına, PKK əlaqəli iş adamlarına bugün də Azərbaycanda yaşın işıq yandırılıb. Bugün də onlar Qarabağın bərpasında iştirak edirlər. Qurban Bey, mən detallarınla bilirəm bu məsələni. Amma məhz Türk əsilli adamlara, məhz millətçi, Türk dövlətinə sadiq adamlara bax belə zülümlər edirlər. Ərəsul Bey, mən üz istəyirəm. Burada bizim tamaşaçılardan biri bir mesaj yazdı mənə. Deyir ki, o Türk əsilli yox, PKK ilə bağlı olmayan. Çünki Azərbaycanda kürtlər də gəlirlər iş adamları kimi. Kürtlərin də kim PKK ilə bağlı deyil, kim Türkiyə dövləti ilə bağlıdır, onları incidirlər Azərbaycanda. Yalnız PKK bağlı olan Türkiyə vətəndaşlarını siz deyən kimi yaşayış yandırırlar. Və ümumiyyətlə PKK bağlılığı olmayan Türk iş adamları artıq Azərbaycana gəlmirlər. Məsələn, yadınıza gəlirsə Barmek Holding Hüseyin Arabul. Bəli. Gəldi, Bakı elektrik şəbəkəni götürmüşdü. Özdə o elə belə gəlməmişdi. Onun şirkətinin arxasında Türkiyənin mərhum prezidenti Süleyman Dəmirəl dayanırdı. Çox yaxşı iş olmuşdu. Bəli, bu barədə Süleyman Dəmirəllə söhbətimiz olubdu, Qurban Bey. Şəxsən Balkan Siyasi Klubunun toplantısında Safiyada artıq Hüseyin Arabula saxta cinayet iş açılandan sonra, o şirkət onun əlindən alınandan sonra, onun ölkədən çıxışına qadağa qoyulandan sonra Süleyman Dəmirəllə, mərhum Süleyman Dəmirəllə söhbətimiz olub. Mənim də söhbətim olub ayrıca. Bir nəfər Azərbaycan siyasətçi kimdir, onun adını deyə bilmərəm. Yəni, hadis olub. Baxın, bunlar oracan eləyirlər. Amma PKK biznesmenləri, PKK işbazıları Azərbaycanda özün çox rahat hiss edilir. Olduqca rahat hiss edilir. Mən o bayraq məsələsinə işarə edirəm. Necə ki, o bayrağı qaldıranlar Azərbaycanda özünü rahat hiss edilir. O cür də o dairələrə bağlı Türkiyəli iş adamları özünü çox rahat hiss edir Azərbaycanda. Və ikinci məqam. Mənə gəlir ki, siz bugün Yunus bəy, Yavuz bəy efirə çıxarmaqla bir xeyl adama pis deyilədir. Azərbaycanın, ne deyəcəm sizə? Azər freedom'ı hamı istəyir. Azərbaycanda Azər freedom'ı hamı istəyir. Mən bilirəm bunu. Yəni, lazım olan səviyyələrdə. İndi polis, Daxili İşlər Nazirliyi özünə bərabər qazandırmaq üçün, bax bu müzakirəni arxa plana keçirmək üçün 2-3 gündən sonra gözləyin, başlayacaq kütləvi həbslərə. Və bütün o Azərbaycanda şər mediası var, o yaramazlıq eləyənlər bu.
Dondarı şərliyən, nə bilim, jurnalisti şərliyən, hər cür alçaqlığa gedən o media deyilən qurumlar var da 2-3 dənə. Onlara da tula payatacaqlar da, onlar başlayacaq hay-küy salmağa ki, polis narka mafiyanı fişelədi, nə bilim, bak, belə-belə başlıqlarla bunu eləyəcəklər. Azərbaycan polisinin resursları, qurban bəy, heç bir dövlət qurumunda yoxdur. Azərbaycan polisinin sərəncamında olan troll ordusu dəhşətdir. Bütün başqa qurumların bütövlükdür. Mən onu dəqiq deyirəm sizə. 1500-dən çox rəy yazdılar, 1500. Yazıq, bədbaxt İlham elə müdafiə edəmirlər. 2000 Qurban bəy, 2000 tane, 2000. 2000 olub artıq. Qurban bəy. Bəli. Diqqət yetirin. Daxil oldular. Bəxtiyar Hacıyevin Telegram hesabına. Oradan ifşa edici materiallar çıxartdılar və hətta onların bir hissəsində saxtalaşdırdılar, özləri çıxartdılar. Bu deməkdir ki, Azərbaycan polisinin əlində çox güclü hacker ordusu var. Mənim Facebook profilimə cəmi bir dəfə polis haqqında yazmışdım negatif. Mənim profilimə hücum başladı, troll hücumu. Və hacker hücumu və o hackerlərlə bağlı mənə Amerikanın elektron təhlükəsizlik agentliyindən, yəni milli təhlükəsizlik agentliyindən qeyd gəldi, xəbərdarlıq gəldi. Çünki mənim Facebook profilim ABŞ-da qeydiyyatdan keçir və oranın mülkiyyəti sayılır. ABŞ-da elektron mülkiyyət, elektron hesablar, qanun vericiliyi nöqteyinə dönülür. Mən yer gəlşən xəbərdarlıq edirəm ki, burunlarını soxmasınlar. Burnunuzu sokmayın. Sizi himaye eleyen Putin'i. Görün ne günah buyurlar. Terörü demirəm, ama özü törədir. Ümumiyyətlə deyirəm. Qurban bəy, polis Azərbaycanda en təhlükəli qurumdur. O dərəcədə kriminallaşıb Putin. Baxın, tərtər işindən polis çıxdı. Dindarların şərlənməsindən polis çıxdı. Polis ne edir? Polis onlarla dindarı həbs elədi və həmin o yaramaz media dediyimiz o şər mediasının əlindən ortaya söhbət atdı ki, İrana casusluqda şübhəli olaraq həbs olunublar. Polis nə vaxtdan casusluqdan mübarizə aparır? Polisə kim verir bu səlahiyyətləri? Sonra ne edilər? Bunun hamısını, elə deyək də, dırnaq arası legitimləşdirilən narkotik iddiamlarına. Azərbaycanda hər bir polis rəisi oliqarx Qurban bəy 5-7 milyondan yuxarı sərbəti var hər birinin. Ondan aşağı deyil. Polis rəisi qızına toy eləyir. Həmin toya Ramir Üsubov da gelir, Vilayət Eybazov da gelir. O toyun qiyməti 3 milyon manat edir. Bu sol vermirlər, sən bu qulardan almışsan. Başqa misal gətirim. Nərmin cinayətində, o kiçik Nərmin cinayətində, Şahar Əskərovun adı dəfələrlə vəkillərin vəsadətlərində İlkin Süleymanovun ifadəsində, onun ailə üzvlərinin ifadəsində çəkildi. Məhkəmə cəsarət eləmədi. Düzdür, o həm də Bəylər Əyibovun dəstəsinə bağlı adamdır. Burasında deyil. O dəstədəndir. Artıq pensiyada olan polis rəisini məhkəməyə ifadə verməyə dəvət eləyə bilmədilər. Ölkə kriminallaşıb da, keçib ki, rəhkərlərin əlinə qardır. İki ay bundan əvvəl, Qurban bəy, bir biədəb video yayıldı. Bilmirəm, görmüşsünüz onu ya yox. Polis başında salıblar, postpatrol xidməti, bir vətəndaşı. Polis əməkdaşı zorla cinsiyyət üzvünü onun ağzına sokur. Məsval verirəm Vilayət Eyvazova. Vilayət Eyvazova. Bəlkə də o əməl kiminsə ailə tərbiyəsidir. Bəlkə də kimsə onu normal sayır. Bəlkə də kimin gündəlik praktikasıdır. Mən sizə sual verirəm Vilayət Eyvazova. Bu sualı təkrarlayacağım. Həmin polis qədələri cəzalandırıldı ya yox? Mən əminliklə deyirəm ki, cəzalandırdım. Yox, əksinə, İləm Əliyev necə deyib ki, mənim vaxtımda polis cəzalanmaz da qoymayacaq. Şimdi bu, bak, beyefendi, bu yanımızda bulunan, efirde bulunan kardeşimiz var, Yavuz.
Bak polis ona işkence yapıyor. Ses kayıtları var, dinletsin size. Allah Kurban Bey dinletsin. Eliade gelip onu tutacak Tarık. Tutalım ki polis reisine filana, ne bileyim, bunları koyduk bir kenara. Mesela birisi de o da Beyler Eyüboğun dəstəsindəndir. O Qəbələdə bir yaramaz polis reisi var. O uşağın döyülməsi filan mesela. Orada insanlara qan uddurur. Mən bunu sinifirdən azı bir 2-3 dəfə demişəm. Neylədilər onu? O hadisə baş verəndə ki, uşağı yerə yıxıb təpikləmişdilər. Yadınıza gəlir o video. Bəli, bəli, əmisini də döymüşlər, atasını da tutmuşdular. Bəli. Neylədilər, bilirsiniz Qurban bəy? Onu güya Sərəncama götürdülər, məzuniyyətə göndərdilər. Bak, qaytardılar yerinə. Çünki o Kərəm Həsənovun qohumudur. Kərəm Həsənov da Bəylər Əyubovun tulasıdır. Tulası, bəli, məhz tulası. Bu ölkədə tulalar at oynadı. O Kərəm Həsənovun deputat qardaşının arvadı mənə danışırlar ki, gəlib Avropa liseyində necə iddialı-iddialı hərəkətlər edilər. Bunlar ölkəni yeyələniblər. Yəni, siz o bayrağa niyə təəccüblənirsiniz? Niyə təəccüblənirsiniz? O bayrağı birazdan sonra Azərbaycanın ən yüksək yerlərindən atacaqlar. Biz yatdıqca, biz anlamayınca ki, bu bizə qarşı milli soyqırımdır. O bayraq bir gün bayraq meydanından asılacaqdır. Mən bunu xəbərdarlıq eləməyi özümə borc bilirəm. O gün əcəl Xanlar Vəliyevi nəinki cəzalandırmadılar, onu heç işdən uzaqlaşdırmadılar. İndi onun müddəti başa çatdırmaya. Onu sakitçə pensiya göndərəcəklər, o da ən yaxşı halda. Amma görün bu gün nə baş verir? Bəs deməzsiniz mi, hansısa cinayətkarlar, terrorçular, Talih Qaraşova qarşı, Lənkaranın icra başına qarşı güya... Bir avuçluq, deyil. Bax, Qurban bəy, ən böyük terrorçu Talih Qaraşovdur. O xalqın başına bir oyunlar açır o gələr. Və indi bunlar neyin yermiş? Bunlar, sən demə, Yunus Səfərovun qisasını alırlarmış. Baxın, ha, artıq bunlar neyin deyirlər? Bax, bunun arxasında, bu əməliyyatın arxasında nə durur? Həmin o ikinci yaramaz, Vəliyevlər nəslinin növbəti yaramazı, Elmar Vəliyevdən bunlar əzabkeş obrazı yaradırlar. Aydındır məsələ. Hansı formada yani? Çox pis tendensiya. Yəni, Talih Qaraşova, Talih, bəli, Qaraşova suiqəst təşkil olundu. Və ona suiqəst edənlər durub etiraf edirlər ki, güya bunlar Yunus Səfərovun başqa bir terrorçunun qisasını alırlar. Aydındır. Yəni ki, həmin o Elmar Vəliyev terror qurbanıymış. Yeni gəlmişdən. Çox primitiv oynayırları, ərəfdim də, çox primitiv. Vəliyevlərdə Bəylər Əyubovun bandasının üzvləridir. Millət, açıq ayırmaq vaxtıdır. Bəlkə də gecdir. Təşəkkür edirəm qurbanlar. Bunları demək özümə borcluyum. Eşq olsun, eşq olsun ərəfdim bəy. Çox sağ olun, var olun. Mən Azərfidim ailəsi adından Ərəfdim bəyə təşəkkür edirəm, sağ olsun. Və o terror məsələsini, terror məsələsiylə bağlı, Lənkəranla bağlı. Sonra ayrıca veriş verəcəm. Amma imkan verə Yavuz bəy danışsın. Vaxtımız az qalıb, 20 dəqiqə vaxtımız var. Yavuz bəy, buyurun.